Salam, hər vaxtınız xeyir olsun. Sabunçu rayon Zabrat qəsəbəsində, Zabrat dairəsinə yaxın məsafədə yeni bir həyət evi satışa çıxıb. Zəhmət olmasa video sonuna dək baxın. Ev haqqında bütün məlumatlar video daxilində qeyd olunub. Kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın. Ev mərkəzi yoldan 50 metr məsafədə yerləşir. 2 sot torpaq sahəsində 3 otaqdan ibarətdir. 6 daş köçülü və cüt daşdır. Qaz, su, ışıq daimidir. Ətraf tam yaşayışdır, yolu asfaltdır. Evdə əvvəl yaşayış olsa da hal-hazırda yaşayış yoxdur. İstilik sistemi kombidir. Sol tərəfdən evin arxasına keçid mümkündür. Həyətə 2 maşın rahatlıqla daxil olur. Qaz su ışıq daimidir. Qiymət videonun aşağı hissəsində qeyd olunub. Əlavə suallarınız üçün nömrə ilə əlaqə saxlaya bilərsiniz. Daxil olaq evə. Daxil olduq evə. Bura evin dəhlizi. Dəhlizdən otaqlara paylanılır. Tavan hündürlüyü 3.10'dur. İlk öncə girişdə solda hamam və sanitar qovşağı. Qeyd etdiyim kimi evdə əvvəl yaşayış olduğu üçün hər bir şəraiti var. Sağda bir yataq otağı. Solda mətbəx. Satışda mətbəx mebeli qalacaq. Dəhlizin sonunda sağda qonaq otağı yerləşir. Və dəhlizin sonunda isə bir yataq otağı. İşıq olmadığı üçün tam çəkə bilmədik. Mən elanı təkrarən yeniləyim. Sabuncu rayon Zabrat qəsəbəsində, Zabrat dairəsinə və mərkəzi yola yaxın məsafədə 2 sot torpaq sahəsində 3 otaq həyət evi satılır. Qaz, su, ışıq daimidir, istilik sistemi kombidir, ətraf tam yaşayışdır, kürsülü və cütdaşdır. Qiymət videonun aşağı hissəsində qeyd olunub, əlavə suallarınız üçün nömrə ilə əlaqə saxlaya bilərsiniz. Bu və ya digər elanlar üçün kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın.